Səs bir ifaçı olaraq mənim üçün duyğularımı bəyan edən bir varlıqdır. Səs o qədər səmimi olmalıdır ki, sən onun vasitəsilə demək istədiyin fikirləri çatdıra biləsən. Hər bir sənət adamı, səhnə adamı səhnəyə çıxmamışdan əvvəl böyük bir həyəcan yaşayır. Hiss həyəcan olmasa, yaradıcı adam heç nə yarada bilməz. Əgər o, səhnədə hansısa bir duyğunu anlatmaq istəyirsə, yaşayırsa, o zaman o təbii ki, həyəcan da keçirir, hiss də yaşayır. Yaxşı ifaçı olmaq üçün ifaçı birinci növbədə Allahın verdiyinə inanmalıdır. Onu özündə görəndən sonra onu inkişaf etdirməlidir. Daim öz üzərində işləməlidir, çalışmalıdır. Çünki çalışmasan bu sənət sənə heç nə bəxş eləməyəcək. Əsl sənət adamı öz sənətkar əqidəsində möhkəm olmalıdır. Və onların da əsl məqsədi dinləyiciləri özünə cəlb etmək, onlara əsl musiqinin nə olduğunu anlatmaq və sevdirmək. Mən sizi inandırıram ki, əsl sənəti dərk eləyən tamaşaçı heç vaxt ondan bir daha ayrılmaz. Çətini ora gəlməkdir.